Akşamınız hayır olsun, her vaktiniz hayır. Ben bugün çok sevinçliyim. Ona göre ki Azerbaycan'ımda da artık bütün regionlarda, bütün şehrimizde abadlık işleri görür. Bütün mekan, güzel mekanlar açılır, müzeler açılır. Sözsüz ki bu bizim Cenab Prezidentimiz İlham Əliyev cənablarının səyi nəticəsində bu gözəl məkanlar açılır. O cümlədən də bugün sözsüz ki bizim Azərbaycanımızın gözəl şəhəri olan Xaçmaz şəhərində gözəl bir bürç Qrup FM açılır. Qrup FM. Bütün bu Qrup FM'i arzu eləyirəm ki dünyada səsi yayılsın. İnşallah məhəllə gəlir ki yəni doğrudan da elədi. Yani bütün sesi dünyadan gelsin ve onun yaradıcılık kolektivine, baştan rehberliğine, müdüriyetine ve küçük işçilerine de teşekkürümü bildiririm.